Adam Universiteti Xaricişlər Nazirliyi ilə birgə 20 yanvar faciəsinin 30-cu il dönümünə həsr olunan tədbir təşkil etdi. Tədbiri Xaricişlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayev açaraq 20 yanvar faciəsinin xalqımızın azadlıq mübarizəsinin rəmzi, şəhidlərin isə ilk qəhrəmanlarımız olduğunu söylədi. Daha sonra Adam Universitetinin rektoru Səfər Hafiz Paşayev çıxış edərək bildirdi ki, Azərbaycan xalqı 20 yanvarı həm kədərlə, həm də qürurla qeyd edir. Qürurla ona görə qeyd edir ki, 20 yanvar müstəqilliyimizin müəyyənləşdirilməsində çox mühüm rol oynayıb. Qarbaçovun ən böyük səhifi Bakıdakı qara yanvar yanvarı törətməklə Qarbaçov SSR-in mövcudluğunu qeyri-mümkün etmişdir. Eyni zamanda istərdim bu kitabı xatırlayım. Strop Talbot'la Michael Petcher tərəfindən müəllifi olduğu kitab. Bu kitab dünyanın soyuq müharibəsinin sonuna aparan hadisələrə həsr olunub və burada ayrıca bir fəsil qara yanvara həsr olunub. Və burada həmin hadisələrin çox geniş təsviri var. Tədbirdə çıxış edən Xaricişlər Naziri Elmar Məmmədyarov isə dedi ki, 20 yanvar faciəsi Azərbaycan xalqına qarşı törədilmiş ən qanlı hadisələrdən biridir. Bu faciənin törədilməsinin müxtəlif səbəbləri var idi. Bu, öz-özlüyündə qədərcəsinə kifayət qədər faciəvi bir hadisələr planlaşdırılmışdır və Bakı küçələrində bu tətbiq olmuşdur və o vaxtlar Cənab Qarbaçov və Politbüro üzvləri Bakıya müdaxilə etmək, Bakıya silahlı qoşunları yeritmək və bunun nəticəsində Sovet İttifaqının digər respublikalarına da bir nümunə göstərmək idi ki, bu qəddar, rəhimsiz davranış onları da gözləyə bilər. Eyni zamanda bu hadisələrlə maraqlanan şəxslər üçün digər bir kitabın adını çəkim. Bu kitab həmçinin web-saytda mövcuddur. Kitabın adı Azərbaycanda Qara Yanvar adlanır və orada qeyd olunur ki, Sovet ordusu tərəfindən 90-cı ildə, 90-cı ilin 19 yanvarında istifadə olunan qəddarlıq o dərəcəyədə idi ki, bu kollektiv bir cəzalandırmanı xatırlayırdı. Sovet rəsmiləri rəsmi olaraq etiraf etmişdirlər ki, silahlı qoşunların yeridilməsi qeyri-kommunist müxalifətin hakimiyyətə gəlməsinin qarşısını almasına yönəlib, lakin Bakıya qoşunların yeridilməsi yalnız Azərbaycanda qeyri-kommunist qüvvələrin qarşısını almaq üçün deyil, eyni zamanda Sovet İttifaqının digər yerlərində oxşar hərəkətlərin qarşısını almaq üçün yönəlmişdir. Təəssüf ki, bu hadisələr, bu nümunə kifayət qədər faciəvi idi, kifayət qədər əzazil idi. Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyev isə bildirdi ki, 20 yanvar faciəsi təkcə elə həmin gecə baş verən bir hadisə deyildi. 20 yanvara Sumqayıt hadisələrindən başlayan və Xocalıda davam edən bir hadisə kimi baxmaq lazımdır. Bütün bu proses, yəni Sumqayıtdan başlayan, o cümlədən də Ermənistan ərazisində yaşayan azərbaycanlıların etnik təmizləməyə məruz qoyularaq köçürülməsi davamlı bir prosesin tərkib hissəsi idi ki, bu Azərbaycan ərazilərinin işğalı və işğal olunmuş ərazilərimizdə də qanlı etnik təmizləmənin törədilməsi prosesinin tərkib hissəsi kimi inkişaf etmişdi. Bu planı həyata keçirən, bu məkirli planın ümumiyyətlə arxasında duranların ilk hədəflərindən də biri proseslər onu göstərdi ki, Heydər Əliyev şəxsiyyəti idi. Və baxsaq biz tarixi reallığa məhz Heydər Əliyevin Sovet rəhbərliyindən uzaqlaşdırılması, ona qarşı təzyiqlərin və tənqidlərin başlamasından sonra bu proseslər həyata keçirildi. Və bunun bir epizodu Sumqayıtdan başladı, sonra isə 20 yanvar faciəsi ilə davam etdi. 20 yanvar faciəsinə baxdıqda burada sırf hərbi nöqtəyi nəzərdən məsələyə baxmağı da təklif edərdim. Hərbi nöqtəyi nəzərdən Sovet İttifaqının Müdafiə Nazirliyi tərəfindən bu əməliyyatın həyata keçirilməsi sanki digər ölkənin bir şəhərini işğal etmək ssenarisi əsasında qurulmuşdu. 26 min nəfərdən artıq rezervistlər cəm olunmuşdu ki, baxmayaraq ki, həmin dövrdə Bakıda və Azərbaycanda kifayət qədər hərbi birləşmələr var idi. Sovet hərbi birləşmələrinin hərbi hava qüvvələrinin helikopter birləşmələri,
quru qoşunları, tank birləşmələri, hərbi dəniz qüvvələri kimi bütün elementlər bircə artilleriya çatmışdı, çatmırdı ki, artilleriyadan istifadə edilsin. Və əməliyyat udar əməliyyatı adı altında həyata keçirildi və bütün istiqamətlərdən Bakı şəhərinə hücum oldu. Bunun hüquqi bir müstəvisinə baxsaq, sırf SSRİ konstitusiyasına zidd bir şəkildə həyata keçirildi. Fövqəladə vəziyyət elan olunduğu bir halda SSRİ rəhbərliyi tərəfindən məlumat verilməlidir ictimaiyyətə, ancaq ictimaiyyətə məlumat verilmədi. Deməli, məqsəd insanları küçədə görmək və küçədə günahsız insanları məqsədyönlü şəkildə və kütləvi şəkildə öldürmək idi. Tədbir digər çıxışlarla davam etdi.